Hər kəs diyeta saxlayır bu son illərdə, son zamanlarda. Sizcə diyeta saxlamaqdan öncə insan öz həyat tərzini dəyişməlidir? Bu düşüncə dəyişməlidir, yoxsa davranışla dəyişməlidir? Əslində diyet sözü biz nutrisioloqların sevmədiyi bir, yəni mən diyetə necə baxıram? 70% kökəlməyə meyilli insanlar depressiyadan yeyirlər, çünki onlar moral belə acılığa girirlər. Ac olmadığı təqdirdə nəsə axtarırlar. Doymadıqlarını istəyir. Halbuki insan doymaq üçün nə lazımdır? Sadəcə mənə elə gəlir ki, onun önünü tək qidalanmaq kimi baxmaq lazım deyil. İnsan psixologiyasını qida ilə falan düzəldə bilməz. Mütləq idman, gündəlik yaşam şəraiti, neqativ şeylərdən kənara qoymaq, Nəfəs terapiyası son illər. Bunların hamısının özünün kompleks şəkildə olmalıdır insan həyatını keyfiyyətləşdirmək üçün. Başlamalıdır. Yəni birindən başlasa, birindən o başlamaq ən böyük bir şeydir. Düşüncən dəyişdi. Birindən əgər sən həyatında nələrsə dəyişdirmək istəyirsənsə, bir dənə nəsə budaqdan tutursan və o ardı-ardına davamı gəlir və insan özünə hər keçən gün daha yaxşı hiss elədikcə, istər çəkisində, istər əhval-ruhiyyəsində bu artıq daha pozitiv olur, daha həyata pozitiv baxır.